Dekabr 17-sindən məni qeyri qanun işdən çıxardıblar. Mən çıxardandan sonra 4 aydır mənim təzminatımı ödəməyiblər. İşdən çıxmağımı 4 ay sonra bilmişəm. Kanalımıza müraciət edən Sumqayıt şəhər sakini Asəf Nəzarov bildirir ki, o 2016-cı ildən Sokarda işləyirdi. Lakin dekabr ayında özünün də xəbəri olmadan qanunsuz olaraq işdən azad edilib və o bunu 4 ay sonra bilib. Vətəndaş əlavə edir ki, işdən çıxarılsa da indiyədək ona heç bir təzminat ödənilməyib. Haqqını istədikdə isə onu dövlət təhlükəsizlik xidməti ilə hədələyiblər. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. 2016-cı ildə Sokar Texnoloji Nəqliyyat Departamenti bir sahəsində işləyirəm. Orada mənə qarşı olan haqsızlığa görə, qanun pozuntularına görə, öz başkanlığa görə İstəyirəm kanal 13-ün vasitəsi ilə səsimi cənab prezidentə və xalqıma çatdıran dekabr ayının 7-sindən məni qeyri-qanuni işdən çıxardıblar. Qeyri-qanuni. Ondan başqa, mənim çıxardandan sonra 4 aydır mənim təzminatımı ödəməyiblər. İşdən çıxmağımı 4 ay sonra bilmişəm. Ondan da qabaq 25 ay mənim maaşımı Sokar Nəqliyyat Departamenti mənimsəyib, yiyib. Yəni, adını da qoyub ki, gör, məhkəməyə pullarını ödəyib. 2013-cü ildə mən olmadan, mənə sənəd təqdim olunmadan məhkəmə prosesləri keçirdi. Orada pulla alınan vəkillər olub və s. Yəni, o, həmən söhbətlər şişib mənim zaminliklərimə görə, hansı ki zaminlərim hamısı sapa sağlandı. Gör, ona görə mənə pulumu tutublar, amma hamısı yalandır. Ondan sonra böyük öz başlanılıq hökümsülü Nəqliyyat Departamentində əsasən də Elçin Zülfüqarovdan şikayətçiyəm. Bir saylı Nəqliyyat Departamentində rəisi Yaşar Şəmsəddinovdan şikayətçiyəm. Tariyyə müəllimə şikayətçiyəm. Azad müəllimə şikayətçiyəm. Qeyd edim ki, Azad müəllim Azərsudan işdən çıxarılan Qoxmaz Hüseynovun səhv edəməm. Qoxmaz müəllimin yaxın çevrəsində olan bir adamdır. Onu biləsiniz ki, o təcizatın rəisidir bizim bir sahədə, departamentdə. O da Elçin Zülfüqarovun adamıdır, Tariyel də. Yaşar müəllim təzə gəlib bizə rəis, amma o da deyəsən ki, onların adamıdır. Böyük qanun pozuntuları, yintilər var, çox negativ hallar var, qanun pozuntuları var. Və mən bunları Allah şahidim olsun ki, öncə Allahdan qorxurdum. Uca Allahdan sonra da cənab prezidentlə qorxurdum, onun dəmir yumruğuna. Və lakin onlar reaksiya vermədilər, biraz mənə qəribə gəldi. Məcbur qaldım ki, bu vasitə ilə səsimi başçımıza İlham Əliyevə, hörmətli cənab prezidentə çatdırım. Mən bugünkü gündə böyük borclarım var, verə bilmirəm, çətinlik çəkirəm, camaatın yanında yalancı çıxıram. Səbəb 25 ay Sokar mənə maaş vermədi. Bunlar hamısı bir-birindən yaxın adamlardır, müşbətxor çevrədir. Sizin hər şeyiniz var, milyonlarınız var. Milyonlarınız var, Elçin Zülfüqarov, sənin nəyin yoxdur? Azad, sənin nəyin yoxdur? Tariyel, sənin nəyin yoxdur? Tariyel, o yediyin o qapı pəncərələr var, laboratoriyalar, hanı onlar? Hanı yağların pulu, hanı zapçasların pulu? Niyə zapçasları artıq yazırsınız? Niyə yağları artıq yazırsınız? Niyə Sokarın adeti göz yumur Tariyelin öz başlanlığına, Yaşarın öz başlanlığına, öz başlanlığına? Azadın öz başlanlığını. Niyə? Əli Heydər müəllim, sizə səslənirəm. Auditin rəisi Sokarda. Hara baxırsınız siz? Kimdir bunlar? Niyə bunlar yiyib tarif? Niyə cənab prezidenti düzgün məlumat çatdırmırsınız? Tariyyə müəllim əlidir ki, səni detaxayla götüzdürərəm. Mən başa düşə bilmirəm, bu cür nəhəng qurumun adını sən kimsən ki, dilbə gətirib vətəndaşı qorxuzursan? Mən cinayət eləmişəm. Niyə mən işdən qeyri-qanunu çıxartmışsınız? Niyə mənim 4 aylıq xəbərim yoxdur? Hanı mənim təzminatım? Hanı mənim 25 ay maaşım? Mən buradan səslənirəm cənab prezidentə, cənab prezident, Allah canımızı sağ eləsin, mən millətin balasıyam. Sizi də çox istəyirəm. Heydər Əliyev cənabları, Allah o dünyasını versin. Həqiqətən Azərbaycan Respublikasının bugünkü gündə dövlət kimi formalaşmağında çox böyük əməyi vardır. O kişinin əziyyətini bu insanlar yerə vurmaqdır. Sizin siyasətinizə qarşı çıxırlar. Bax, Sokar Nəqliyyat Departamentində çox böyük negativ hallar, qanun pozuntuları var. Xahiş edirəm, mənim səsimə səs verin. Ya məni işimə
təzədən qaytarsın da mən işi bərpa eləsin də mən işimi işləyim. Saqqala görə ses mənə sataşmasın. Maddə 25-də konstitusiyada buyurulur ki, 1-2-3-cü maddəndir. İnsan istədiyi formada işə gəlib gedə bilər, istədiyi formada gəzə bilər. Azaddır, demokratik ölkədir və cəmiyyətə və dövlətə onun zərəri yoxdursa, pul ürəyi istədiyi kimi ölkədə gəzə bilər. Bu faktdır, bir reallıqdır bu konstitusiyada. Cənab prezident, baxmırlar, qanunları pozurlar. Siz dəfələrlə çıxışlarınızda demişsiniz ki, mənə xəbər verin. Bax, mən sizə xəbər verirəm. Soka Nəqliyyat Departamentində qanun pozuntuları var. Çox böyük qanun pozuntuları.